Salam əziz şagirdlər, bugün sizlər üçün xoşbəxtlik mətnini keçirəm. Mən mətni oxumaya tapşırıq bilə keçəcəm. 1. Bu cür adamları necə adlandırırlar? Bu cür adamları naşükür, eqoist adlandırırlar. 2. Hekayənin giriş, əsas və nəticə hissələrini müəyyənləşdirin. Əsas hissənin əvvəlində verilmiş aşağıdakı dəyişikliyə əsasən nəticə hissəni müvafiq şəkildə dəyişdirin. Baxaq, bir mələk daş yonanın yanında peydə olub dedi. Mən sənin 4 arzunu yerinə yetirə bilərəm. Biz bilirik ki, burada oğlan 5 arzu istəyir mələkdən. Mələk də bunun 5 arzusunu yerinə yetirir. Amma burada 4 arzu dediyinə görə, yəni 5-ci yer qalmır. Və burada 5-ci arzusunu yerinə yetirir. Yəni 5-ci arzusu artıq yerinə yetirilmir oğlanın. Yəni o qaya olaraq qalır. Mələk də... Və oğlan peşmançılıq çəkir ki, gərək elə mən öz halımda daha yaxşı idim, insan olanda daha yaxşı idim. Mələkdən istəyir bu arzını və mələk deyir ki, mən 4 arzını yerinə yetirə bilərəm yalnız. Və bu peşmançılığını çəkir və mən sonunu, nəticə hissəsini belə gətirə bilərəm ki, mələk görür, peşman olduğunu görür və onun üzr istədiyini də görür. Yəni, onun peşman olduğunu anlayır, anladığı üçün onu bağışlayır və onun ən sonuncu, ona 5 şans daha verir və ən sonuncu arzusunu da yerinə yetirir. 3-ə baxaq. Göyələklə verilmiş sözlərin kökünə leksik çəkicilər artırmaqla yeni sözlər düzəldir. Baxaq göyələklə verilmiş sözlərimizə. Yanırdı sözü var. Yanırdı sözünün kökü yandı. Yan sözünü yanmaq feili kimi götürsək, onu yanacaq, yanğın və s. belə deyə bilərik. Sonraki sözümüz sulardı. Sular sözünün kökü sudur. Su sözünü də leksik şəkilcilər əlavə etmək belə eləmək olar ki, sulamaq, suvarmaq, belə. Bizim bugünkü qaydamız eyni köklü sözlərdir. Eyni köklü sözlər nədir? Əvvəlcə bunu deyəcəm, yəni mən qaydanı oxumayacağım. Eyni köklü sözlər, məsələn, burada sözlərimiz var. Gülçü, güldan, güllük. Bu sözün hər birinin kökü güldür. Yəni, bu sözlərin hər biri gül sözündən yaranıb. Amma hansı gül? Yəni, bir var isim gül, bir də var feil, yəni gülmək. İsim isə çiçək mənasındadır. Yəni, burada hamısı gördüyünüz kimi, hamısı çiçəklərdən istifadə edilir. Gülçü, güldan, güllük. Amma burada ola bilər ki, burada güllüyün, güldanın və yaxud da gülçünün yerinə ola bilərdi ki, gülürdü və yaxud da gülüşürdü. Gülüş belə bir şey də ola bilərdi. Amma buradakı gül sözü eyni köklü, bununla eyni köklü sözlər saymaq olmazdı, yəni. Eyni köklü sözlər nədir? Yəni gülçü, güldan, güllük. Bu sözlərin hamısı eyni köklüdür. Çünki onların kökü eynidir. Yəni bunu demək istəyirik. Amma bunların yerinə gülüş olsaydı, o eyni köklü söz olmurdu artıq. Çünki onun kökü ilə o bir sözlərin kökü eyni deyildi. Eyni köklü sayılmırdı. Yəni, gülüş sözünün kökü feil idi. Gülçü, güldan, güllük sözlərinin kökü isə gül çiçək mənasında olurdu. Bu sözlər, əgər orada gülüş olsaydı, eyni köklü olmazdı. Amma gülçü, güldan, güllük özləri eyni köklü sözlərdir. Dördüncü tapışırımıza baxaq. Yağış və yağlı sözlərini eyni köklü saymaq olar mı? Xeyr və niyə? Çünki yağış sözünün kökü yağ. Yəni, yağmaq feilidir. Amma yağlı sözünün kökü yağ, yəni yağmaq feili deyil. O yağ, yəni biz yağla yemək pişiririk, ondan yeməklərdə istifadə edirik, səhər çörəyimizdə bəzilərimiz ondan yeyirik. Yəni, yağmaq başqa şeydir, yağ özü başqa şeydir. Yəni, yağış sözünün kökü başqadır, yağlınki başqadır, yəni ayrı-ayrıdır. Eyni köklü deyil.
Baxaq, dördündən biri fərqlidir. Beşinci çalışmadayıq. Baxaq. Dördündən biri fərqlidir. Bundan birinin fərqli olmağını bizdən soruşur. Hansı fərqlidir? Sağcı, sağlıq, sağalmaq, sağlam. Baxaq. Sağlıq, sağalmaq, sağlam. Bunların hamısı sağlam olmaq, sağ olmaq. Yəni, sağlamlığımıza görədir. Amma sağcı özü inək sağmaq məsələn, belə sağmaq o mənada gedir. Sağlam olmaq başqa şeydir, sağmaq başqa şeydir. Ona görə də burada doğru variantımız nədir? A, bəndidir. Baxaq, daşqın, daşlı, daşlamaq, daşlıq. Burada fərqli variantımız yenə də daşqın, yəni A bəndidir. Başsız, başçı, başlanğıc, başmaq. Burada fərqli variantımız başmaqdır. Keçək 6-cı çalışmamıza. Eyni köklü sözləri seçin. Baxaq. Burada mən doğru cavablar deyəcəm. Eyni köklü sözlərimiz var. Burada daşqınla hansı sözü uyğun gedir? Deməli, daşdırmaq. Burada daşqından daşdırmaq gedir. Nəyə görə? Çünki ikisinin də kökü daşmaq mənasına gedir. Daşqın sellər daşır, sular daşır, belə. Daşdırmaq isə, məsələn, evdəki qəfədan çaynik o daşır. Bu mənada daşdırmaq o mənada deməkdir. Baxaq. Başqa burada bizim sözlərimiz də var. Köklük sözünə baxaq. Köklük sözünün eyni köklü söz belə götürmək olar. Köklük nə mənada? İnsan kök olur. Yəni kök olur, şiş olur, şişman olur belə. Köklük, kökəlmək, kökəldici. Bunlar eyni köklü sözlərdir bir-birləri ilə. Sonra var burada daşıyıcı sözü var. Daşıyıcı sözündən də daşıyıcı sözündən daşdırma sözü uyğun gedir. Daşıyıcı ilə daşdırma eyni köklü sözlərdir. Bir də burada kök sözünə belə bir nümunədə göstərmək olar. Yəni var. Burada köklü var, köklü sözü var. Köklü sözünə uyğundur köksüz və kökçük. Yəni, bunlar üçü eyni köklü sözlərdir. Baxaq 7-ci çalışmamıza. 7. Aşağıdakı sözlərə şəkilcə artırmaqla eyni köklü sözlər düzəldin. Baxaq, yol. Yola uyğun gedir yolçu yolla. Dilə uyğun gedə bilər dilli, dilsiz. Bax sözünə baxış, baxırmış, belə də demək olar. Kömək sözünə köməkçi, köməkli. Of sözünə ofçu, ovla. Kəsmək sözünə kəs sözünə kəskin, kəsici. Belə demək olar. Sağ olun, əziz şagirdlər. Ümidvaram ki, videom sizə faydalı oldu. Əgər videom sizə faydalı oldusa, bəyənməyi və kanalımıza dəstək olmaq üçün də abunə olmağı unutmayın. Əgər hansısa tapşırıq başa düşmədinizsə və yaxud da ola bilər ki, mən izah etmədiyim bir səhifədən siz mənə tapşırıq tapşırıq dediniz. Əgər onu bilsəm, bacarsam sizə kömək eləməyi istəyərdim. Yenə də şərhləri yazmağı unutmayın, belə tapşırıqları. Yəni, mən bəzi səbəblərə görə, bilirsiniz ki, mən də 5-ci sinif şagirdiyəm. Müəllimdən öyrəndiklərimi, cavabları sizinlə paylaşıram. Yəni, 5-ci sinif şagirdiyəm və biz ola bilər ki, arxada qalmışıq və bəzi mətnləri keçməmişik. Ola bilər ki, siz bizdən öndəsiniz. Və ola bilər ki, mən hansı mətnini bütün keçməmişəm. Yəni, o tapşırığı keçmişəm, amma ondan o biri tapşırıqları keçməmişəm. Ola bilər ki, keçdiyim və bildiyim tapşırıqlar olsun, sizin istədiyiniz tapşırıqlar. Yəni, bunu da şərhlərə yazmağı unutmayın. Sizə bir faydam ola bilər yəqin ki, belə düşünürəm.
Pis şərh yazanlar da var, yaxşı şərh yazanlar da var. Pis şərh yazanlara sözüm budur ki, xoşunuz gəlir, baxın, gəlmir, baxmayın. Yaxşı şərh yazanlar isə demək istəyirəm ki, çox sağ olun ki, bizim kanalımıza abunə olmuşsunuz, bizə gözəl şərhlər yazırsınız. Yəni, hamınıza təşəkkürlərimizi bildirəm, bizə abunə olan hər kəsə və videolarımıza like atan hər kəsə. Yenə də deyirəm, çalışın, bilmədiyiniz tapşırıq olsa şərhləri yazın, mən sizə onu başa sala bilərəm. Sağ olun, salamat qalın, gələn videolarımızda görüşənə dək. Hamınıza uğurlar.